Ulu Öndər Heydər Əliyevin anım günündə ölkə ictimaiyyətinin nümayəndələri hər il olduğu kimi Fəxri Xiyabana axışaraq ümummilli liderin məzarını ziyarət edib, xatirəsinə dərin hörmət və ehtiramlarını bildiriblər. Müasir Azərbaycan dövlətinin memarı və qurucusu, siyasi xadim Heydər Əliyevin xatirəsini yad etməyə gələnlər sırasında cəmiyyətin müxtəlif təbəqələrindən olan insanları, vətən müharibəsi qaziləri, hərbiçilər, dövlət təşkilatlarının nümayəndələri, elm və mədəniyyət xadimləri, müharibə və əmək veteranlarını və başqalarını görmək olardı. Çox sayılı ziyarətçilər ümummilli liderin məzarı üzərinə gül dəstələri qoyub, onun xatirəsinə ehtiramlarını bildirirdilər. Heydər Əliyev, modern Azərbaycanın quruluşu, bağımsızlığı yolundakı ən önəmli adımları atan, aynı zamanda Türkiyə-Azərbaycan ilişkilərinin köklü tarihində önəmli olan bir liderdir, malumunuz. Türkiyə-Azərbaycan ilişkiləri Heydər Əliyevin stratejik işbirliği səviyyəsindəki attığı imzalarla ve bugün Ali Başkumandan Cenab-ı Prezident İlham Aliyev ile Cumhurbaşkanımız Recep Tayyip Erdoğan arasında sürdürülen yüksek düzeyli stratejik ve müttefiklik ilişkisiyle devam etmektedir. Müasir Azerbaycan'ın banisidir ve ben büyük gurur hissiyle bugün burada geldim. Çünkü bu günleri biz Qarabağımızın azad olunmasında hamımız birlikte azad olunmasına sevinirik ve ben əminəm ki, onun da bugün ruhu şaddır. Bugünləri Azərbaycan xalqının bütün demək olar ki, hər bir nümayəndəsi onu böyük qürurla anır, xatırlayır. Müasir, müstəqil, qüdrətli Azərbaycan dövlətinin varlığı, mövcudluğu Heydər Əliyevin adı ilə bağlıdır. Heydər Əliyev olmasaydı bu günləri nə Azərbaycan dövləti olardı, nə Azərbaycan belə qüdrətli olardı və Heydər Əliyevin ideyaları, irsi bu günləri Azərbaycanın inkişafında, Azərbaycanın qüdrətlənməsində misilsiz rola malikdir. Azərbaycan xalqı bütün ömrü boyu nə qədər varıqsa da biz ona səmimiyyətimizi, hörmətimizi bildirəcəyik, ziyaret edəcəyik və onun qurduğu yolla da irəli gedəcəyik. Bu millətin ən böyük, deyir, şərəfli bir şəxsiyyətidir. Bu, dünya üzrə tanınmış bir şəxsiyyətdir, bu, danılmalı deyil. Mən Lənkəran rayonundan gəlmişəm. Məhz bugünkü gündə Bakı şəhərində olduğum üçün özümə bir borc bildim və bundan qürur duyuram. Nə qədər Azərbaycan var, nə qədər bu millət var, Heydər xalqım deyəcək. Biz bu divizi əlimizdə tutaraq daima onu yad edirik və qürurla anırıq. Heydər Əliyev olmasaydı Azərbaycanın bütövlüyü, müstəqilliyi ola bilməzdi, məhv olardı. O sanki bir günəş kimi gəldi Azərbaycana. Dəyərli Heydər Əliyevin vəfatının yıl dönümü nedeniyle burayı ziyaret etmek için geldim. Kendisiyle Türk dünyası olarak gurur duyuyoruz. Kendisinin sonra kalan nesillere aynı rehberimizin ilettiği fikirleri, yönleri takip etmelerini istiyoruz. Gençlerimizin bu günleri anlamalarını arzu ediyoruz. Bütün hayatını canından əziz bildiği doğma vətənini həsr edən Azərbaycanın müstəqilliyinin möhkəmləndirilməsində və dövlət kimi varlığının qorunub saxlanılmasına misilsiz xidmətləri olan Ulu Öndərin xatirəsi daim yaşayacaq, heç vaxt unudulmayacaq. Əhməd Məmmədov, Tural Qasımov, ATV Xəbər.